Buyurun. Bu çekilir zahidesi var. Buhari'de. Abdullah ibn Muğaffel demişti. Mekke'nin fethi gününe Peygamber sallallahu aleyhi ve sellem'in devesinin üstünde oturup zengule vurarak Feth suresini okuduğunu gördüm. Eğer zamanı başına yığılmasaydı ben de Kur'an'ı onun kimi zengule vurarak okuyacağım. Bu aşağıda bize ayrıca ki Muğaffel radiyallahu anh'dan soruşurlar zengüleye nece vururdun? Muaviye de bunu seslendirip demişti. Yani hani bir sait seslerde de titredir ses. Yani avaz. Sonra aşağıda dediği ki alimler Peygamber sallallahu aleyhi ve sellem'in Kur'an okuyarken asla zengule vurmadığını namazda bu hadiste ise devenin üstünde olduğundan ağızla okuduğu ayetler bu cür seslendiğini demişti. Yani her bir halde yani neceniz bir tane de oku. Tabii ki diyor ki zengüle vururdu. Alimler de aşağıda öyle bir ki mizah gibi de. Alimler Peygamber sallallahu aleyhi ve sellem'in Kur'an okuyarken asla zengüle vurmadığını bu hadiste ise devenin üstünde olduğundan aydın. O zengüle şeydi, sesi tərpətmək. Onda alimler ihtilaf ediblər. Hətta azanda, Kur'an'da sesi tərpətmək. Bəziləri deyiblər olar, bəziləri deyiblər olmaz. Səsi yəni tərpədərək oxumaq. Sən nə qədər? Uzatmaq yox. Tərpədərək, yəni səsi dalğalandıraraq. Zəngülə odur. Ya ona görə bəzi də deyib ki, o dəvənin üstündə olduğuna görə, dəvə yırğalandığına görə səsi titriyib, bilə-bilə etməyib. O ixtilaflı məsələdir. İxtilafın toskası buradır, yəni bu hədisi. Toskası bilmirəm arada. Qardaş, bir sual verim. İhlasla.com saytı tərəfindən təqdim olundu.